aksiya ümumiyyətlə Azərbaycanda qadın sahibkarlığının inkişafı assosiasiyası 2017-ci ilin oktyabr ayında ölkə prezidentinin tövsiyəsi ilə yaradılan bir qrupdur. 3 mənəvi dəstəkçisi var. İqtisadiyyat Nazirliyi, Ailə Qadın Uşaq Problemləri üzrə Komitə və Milli Sahibkarlar Konfederasiyasının dəstəyi ilə yaradılıb. Yəni, burada yaradılan məqsəd nədən ibarətdir? Bilirsiniz ki, ölkəmizdə iqtisadi yol xəritəsi var. İqtisadi yol xəritəsində 2 bənd qadın sahibkarlığının inkişafı ilə əlaqədardır. Bəli, bu qadın sahibkarlığının nəyə görə yeni bir assosiasiyanın yaranması lazım idi. Bilirsiniz ki, qadınlar çox zaman öz fikirlərin cəmiyyət arasında açıq etiraf edə bilmirlər, deyə bilmirlər, öz fikirlərin deyə bilmədikləri üçün və beləliklə bunun zərurət idi ki, yarandı. Və mən Azərbaycan Qadın Sahibkarlığının İdarə Heyətinin sədri seçildim. Aksiyanın əsas məramı, məqsədi evdə məşğulluq, özünə məşğulluq, kənd təsərrüfatı və eyni zamanda turizmlə bağlı olan ümumiyyətlə 22 sahədə inkişaf, çox şaxəli inkişafı bir çətir altında birləşdirmək olmuşdu ki, bunun da nəticəsində artıq Azərbaycanda həm regionlarda, həm Bakıda qadınların öz, yəni biri var ki, sadəcə onları alver məqsədi ilə sahibkarlığına məşğul olmaq, biri də var ki, bunu səhv salırdılar. Bilirsiniz ki, mən özüm professor, doktoram bu sahədə. Bizdə ancaq bir ad çəkilir, sahibkar. Lakin sahibkarlığın da müxtəlif istiqamətləri və yolları var. Bunlara inzibati sahibkarlıq var, ictimai sahibkarlıq var, ictimai siyasi sahibkarlıq var və mikro sahibkarlar var. Bu mikro sahibkarlar evdə öz əməyi ilə məşğul olanlardır və bunların hamısı pərakəndə şəkildə olduqları üçün biz bunları çeşidləmək və bir çətir altında birləşdirmək ilkin prioritetlərdən biri idi və bunu da düşünürük ki, əldə etdik. Rayonlarda artıq nəticələrimiz var, rayon nümayəndəliklərimiz var. Bu nümayəndəliklərin hər birisində ilkin bizim fikrimiz əlbəttə ki, Azərbaycan qadınları həm anadılar, eyni zamanda dünyaya yeni nəslin gətirməsində rolu çox yüksəkdir və daha artıq potensialları varsa, ilkin təbliğatımız ondan ibarət oldu ki, daha artıq potensialınız varsa, bu potensiala necə sahibkarlığa sərf edə bilərsiniz? Və sahibkarlıq nədir? Bunlara həm tövsiyə xarakterli, təbliğat xarakterli və qısa bir müddətdə əlbəttə ki, xarici təşkilatlar bizə diqqət ayırmağa baxdı ki, çox böyük bir hansısa nəfəs var, yeni bir nəfəs var Azərbaycanda, qadınlar bir çətir altında yığışmaqları, onların yeni bölüşümlər etməyi və beləliklə biz artıq iqtisadi, Azərbaycanda olan iqtisadi əməkdaşlıq təşkilatları ilə öz münasibətlərimizi aşkarlamağa başladı. Xarici əməkdaşlıq təşkilatları, assosiasiyalar bizim dəvətlər etdi və beləliklə assosiasiya artıq 27 ölkə ilə ilkin olaraq başladı assosiasiyaların forumlarında iştirak eləməyə, Azərbaycanda beynəlxalq forumlar təşkil eləməyə. Bu assosiasiyaların gələcəkdə rolunun Azərbaycanda daha da artması, necə ki dünyada artıb və bilirsiniz ki, çox böyük bir dövlətin dəstəyi ilə çox böyük işlər görür digər dünyalarda. Düşünürüm ki, yaxın vaxtlarda assosiasiyalarda bunlarda öz işləri ilə bərabər eyni zamanda Azərbaycan iqtisadiyyatına böyük töhfə verən bir təşkilatlara çevriləcək. Qadınlarımızın daha çox bilirsiniz ki, Sovet ənənələrinə uyğun olaraq təhsildə və səhiyyədə rolu böyüdürsə, aksiyadan fəaliyyətindən, yəni bu 2 il yarımlıq fəaliyyətindən sonra qadınlarımızın rolu kənd təsərrüfatında, əsas da evdə məşğulluqda rollarının artdığını görürük, menecmentdə rollarının artdığını, reklam şirkətlərinin daha çox inkişaf etməsi, turizm inkişaf etməsi, kənd turizminin inkişaf etməsi, Azərbaycanda yeni yatırımların, yaxın 5 ildə yeni yatırım və yeni yatırımçıların olmasına
artıq bir rüşeyim var. Artıq bir, deyək ki, toxumlar səpilir. Bunların məqsəd yönlü olaraq idarə edilməsi assosiasiyaların inkişafına da gətirib çıxardılacaq və bu isə ölkə prezidentinin hansı ki iqtisadi yol xəritəsində uzun müddətə hesablanmış çox şaxəli və sahəvi inkişafın sonunda Azərbaycan iqtisadiyyatı və Azərbaycan insanlarının elm və təcrübələrin birləşməsində rolunu möhkəmləndirilməsi aksiya üçün vacib şərtlərdən birinə çevriləcək. Biz assosiasiyaların bilirsiniz ki, təcrübəsi Azərbaycanda çox yenidir. Bəzi assosiasiyalar olub ki, onlar məsələn də maliyyə assosiasiyası, mikromaliyyə assosiasiyaları, yəni əsas bunlara üstünlük verilibdir, amma sahəvi assosiasiyalar yeni yaranan bir təcrübədir. Bu təcrübəyə baxanda assosiasiyanın əlbəttə ki, ilk maliyyəni deyək ki, Bakı Tekstil Fabriki olaraq biz Bakı Tekstil Fabriki öz üzərinə götürmüşdü. Baxmayaraq ki, 3 təsisçisi var idi, digər təsisçi isə xarici donorların aksiyaya cəlb olunmasında öz rolunu göstərməli idi və biz beləliklə ilk olaraq ötən il aşağı-yuxarı 110 min dollarlıq maliyyə, xarici maliyyə cəlb eləyə bilmişik. Bunun biri İsveçrə Əməkdaşlıq Təşkilatı da GIZ-dir və BMT-nin gender bərabərliyi olan bir qurumu var. Buradan bir kiçik maliyyələr aldıq. Bu, əlbəttə ki, aksiyanı tanıtmaq və layihələrdə olmaq. Və bilirsiniz ki, digər dünyalarda da belədir. Əgər bir maliyyə alırsansa, onun %50-sini də özünü ödəməlisən. Və bunun beləliklə biz indi düşünürük ki, bizim regional layihələr və eyni zamanda yerli layihələrlə bərabər xarici də olan donorların bizə inanmasını sağlamlaşdırırıq hal-hazırda. Onun üçün də ilk maliyyəni Bakı Tekstil Fabriki olaraq, ilk maliyyəni Səkinə Babayeva təhsilçi olaraq mən üstələndim və bu günləri üzvülüklərin sayı artıq artır. Ümumiyyətlə, 2 il yarım ərzində aksiyaya qoyulan maliyyə büdcəsi 700 min manata yaxındır və bunların 2 ildə açıqlamaları verilib. Üzvülüklərdən gələn ümumi olaraq hardasa 2 il ərzində 90 min manata yaxını bunun dolgu üzvülüklərdən yığılıb. Çünki bu ənənə də yeni bir ənənə idi. Hər gələn düşünürdü ki, aksiya buna pul verməlidir. Lakin biz bunun sonra aksiyanı Azərbaycan Qadın Sahibkarlığı İnkişafının və Milli Sahibkarlar Konfederasiyasının dəstəyi ilə bir çox təlimlər təşkil etdik ki, bu təlimlərdə bunlar anladı ki, assosiasiya tək elə maliyyə almaq üçün deyil. Bu bir təlim mexanizmidir, təbliğat mexanizmidir və strukturlaşma, strategiya qurulma mexanizmidir ki, hansı ki bəzən mənə bu sualı çox tez-tez verirlər xaricdə, nəyə görə müəssisələr uzun müddətə hesablanır Azərbaycanda isə bir çox deyə 220 mindən artıq qadın, hətta sahibkarlıq qadınlara gəldikdə 220 mindən çox qadın sahibkarlıq subyekti açmış və bunlar qısa müddətdə işləyib bağlanmış. Mənim bir cavabım olub, çünki onların strategiyası olmuyor heç vaxt. Strategiyası olan, strukturu olan insan hər zaman uzun müddətə planlaşdırır işi. Bizdə isə qonşuya baxım, özümü oda yaxım. Yəni, biri açırsa, ənənə varsa, digəri ona baxır. Amma bu baxılmamalıdır, bu araşdırma aparılmalıdır. Bu araşdırma mexanizmi və o strukturlaşma mexanizmi olmadığına görə bir çox insanlar pulu qoyur və qısa müddət o pullar yoxa çıxdıqdan sonra geri çəkilməli olur. Bunlardan yayınmaq üçün biz qadınlarımıza ilkin olaraq təbliğat mexanizmini gücləndirib və yeni iş prinsip və mexanizmləri öyrətməyi aksiya olaraq özümüzə borc bildik və bu günləri artıq regionallarda olan özünüzdə görürsünüz ki, qadın sahibkarların sayı, onların müraciəti, aksiya üzü olmaq mexanizmi bunlar artıq qurulub və biz bununla düşünürük ki, bundan sonraki müddətdə assosiasiyanın daha böyük fəaliyyəti nəzərə çarpacaqdır.